Baş Dövlət Yol Polisi İdarəsi hava şəraitinin küləkli olması ilə bağlı hərəkət iştirakçılarına müraciət edib. Sürücülər küləkli havada şəraitə uyğun sürət həddi seçməli. Nəqliyyat vasitələrini parklayarkən küləyin təsiri nəticəsində aşma yaxud qopma ehtimalı olan əşyaların yaxınlığında və ya altında saxlamamalıdırlar. Piyadaların da yolun hərəkət hissəsinə çıxmamaları, yalnız müəyyən olunan yerlərdən keçmələri mümkün qədər təhlükəsiz yerləri seçməməlidirlər.